Azərbaycan Dövlət İqtisad Universitetində yay imtahan sessiyasının gedişini İctimai Nəzarət Şurası izləyib. Jurnalistlərin və bir sıra qeyri hökumət təşkilatlarının təmsil olunduğu İctimai Nəzarət Şurası imtahanların gedişindən razı qalıb. Dövlət İqtisad Universitetində yaradılan İctimai Nəzarət Şurasının hesabatına əsasən imtahan müddətində biləsiyyə komissiyasına 3500 müraciət edilib. Müraciətlərin 1400-ü müsbət həll olunub, 1200-ünə universitet qaydalarına zidd olduğuna görə mənfi cavab verilib. 900 müraciət isə hazırda baxılma mərhələsindədir. Eləcə də 358 fən üzrə yay imtahan sessiyasında 12000-ə yaxın tələbə iştirak edib. İctimai Nəzarət Şurası yay imtahan sessiyasının yekunlarına dair mətbuat konfransında Dövlət İqtisad Universitetinin Marketinq və Kommunikasiya Departamenti direktoru Rasim Şərifov bildirdi ki, Şura ictimai iştirakçılıq haqqında qanuna və Təhsil Nazirliyinin imtahan keyfiyyətinin yüksəldilməsinə dair əmrinə əsasən fəaliyyət göstərib. Tələbə birliyinin qiymətləndirilməsində obyektivliyin təmini, şəffaflıq, imtahan prosesində ictimaiyyətin və vətəndaş cəmiyyətinin nümayəndələrinin iştirakinin vacibliyi əsas tutulub. Qeyd olundu ki, Şura üzvləri 1 iyun 4 iyul tarixi arasında yay imtahan sessiyasının monitorinqini apararaq qaynar xətt və apellyasiya komissiyasının işinə nəzarəti təşkil edib. 300 tələbə arasında sorğu aparılıb, ali məktəbdə keçirilən açıq qapıda iştirak ediblər. Daxil olan müraciətlər araşdırılaraq operativ və qısa zaman ərzində tədbirlərin görülməsi üçün universitet rəhbərliyinə ünvanlanıb. Şura üzvlərinin yekun hesabatına əsasən imtahanlara hazırlıq yüksək səviyyədə təşkil olunub. Əli Rzayev, Oktay Qasımov, Nərmin Xəlilova xəbərlər.